Belqorodda raket təhlükəsi yaranıb. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov məlumat verib. O bildirib ki, vilayətdə bir gün ərzində 3 dəfə hava həyəcanı elan edilib. Hava hücumundan müdafiə sistemləri işə düşüb. Hava təhlükəsi ilə əlaqədar insanlara sığınacaqlara getmək tövsiyə olunub. TASS xəbər verir ki, hava həyəcanı elan olunandan sonra vilayətdə partlayış səsləri eşidilib. Ehtimal edilir ki, hava hücumundan müdafiə sistemləri mümkün zərbələrin qarşısını alıb.